Bugünkü mövzumuz bradikardiya haqqındadır. Bradikardiya yavaş nəbzdir. Həddindən çox təlaşla qarşılanır çox zaman bradikardiyalar ki, nəbzim aşağıdır, yəni görəsən nə olacaq, daha da çox aşağı düşə bilərmi? Nəbzin aşağı olmağı bəzən bəli çox ciddi, qorxulu hadisə ola bilər. Bu blokadalar ola bilər, insanın ürəyinin elektriki sistemində yəni müəyyən nasazlıqlar ola bilər və yaxud da ki, tamamilə normal hal ola bilər, bu hal idman. İdmançılarda müşahidə olunur və idmançılar bizə gəldikdə, bəzən onlar da təlaşla gəlirlər. Bu halın tamamilə normal olduğunu, necə ki əzələlərimizi, onlar əzələlərini məşq elətdirirlər, ürək də əzəli olduğuna görə eyni şəkildə ürəyin də məşqə məruz qaldığını əzələsini və buna görə də çox yavaş-yavaş yığıldığını onlara izah edirik. İkinci halda bəzən ola bilər ki, yaşlı insanlarda nəbz yavaşlayır. Çünki sinusu çıxardan düyün zəif olur. Ancaq onlar da bizə yavaş nəbzlə gəlirlər. Amma biz hər zaman deyirik, bu nəbz pasientə heç bir şikayət vermirsə, bu nəbzin heç bir qorxusu yoxdur. Və əgər pasientdə baş gicəllənmə yoxdursa, əgər pasient nəbzi aşağı düşdükdən sonra çox ifrat özünü yorğun hiss etmirsə, özündən getməyibsə, o zaman bu nəbz qorxulu deyildir. Bəzən də nəbzin aşağı düşməsinin digər orqanlarla əlaqəsi olur. Məsələn, zobda daha çox onun müəyyən funksiyasının dəyişikliklərində ola bilər ki, nəbz aşağı düşsün ciddi şəkildə və ya bəzi şiddətli ağrılarda nəbz aşağı düşə bilir. Bəzən hətta şiddətli ağrıdan pasient özündən gedir. Hətta deyirlər, nəbzi çox yavaş idi, bu ağrı fonundadır. Yəni, ağrıya orqanizm belə reaksiya verə bilir. Bəzən digər yanaşı xəstəliklərdə, revmatizmanın bəzi növlərində ciddi şəkildə nəbz aşağı düşmələri müşahidə olunur. Ürəyin ətrafında hər hansı bir patoloji problem olduqda, maye olduqda və s. bəzən nəbz yüksəldiyi kimi aşağı da düşmüş ola bilir. Ona görə də yanaşı mütləq şəkildə bəzi şeylər yoxlanılmalıdır. Ancaq mən hər zaman bir şey deyirəm, ola bilər ki, insanın nəbzi ona məxsus olsun. Yəni, bu nəbzlə bu insan rahatdır, heç bir şikayəti yoxdur. Məsələn, holter taxırıq, 24 saat ərzində baxırıq ki, nəbzdə daha çox aşağı düşmə yoxdur, pasientə tam çatır, pasient hərəkət etdikdə nəbzi yüksəlir və bu zaman bu halın qətiyyən qorxulu olmadığını, qətiyyən müalicəyə ehtiyacı olmadığını deyirik. Onsuz da aşağı nəbzin dərman müalicəsi yoxdur, kəşf olunmur hələ ki. Belə deyək, aşağı nəbz xəstədə ciddi sinus bradikardiyasıdırsa və yaxud da ki, aşağı nəbz xəstədə blokadaya bağlıdırsa, bu zaman cihaz implantasiyaları icra edirik və cihazla pasientin nəbzini qaldırırıq. Ancaq bir halda pasient bundan ciddi şikayət edirsə, şikayət də hansıdır? Ciddi yorğunluq, ciddi təngənəfəslik get-gedə artan, baş gicəllənmə və huşun itməsi. Bu hallarda bəli cihaz implantasiyaları edirik, çünki aşağı nəbzin dərman müalicəsi yoxdur.